Bir ölkənin baş prokurorunun bir şikayetçi vətəndaşı 4 dəfə qəbul eləməsi böyük bir hadisədir. 7 milyon 700 min vergidən yayılma faktından söhbət gedir. Bu yaxşı, bu vəsait niyə vergiyə cəlb olunur? Və çox maraqlıdır ki, deyirlər ki, tapanmadıq. Kim axtarırdı ki, sən tapanmayıbsan? Yox, tapıb axamısını. Yox, təsbit edib, Milan A şirkəti, orada axtaracağı şirkət Milan A şirkətidir. Orada rəhbəri filan kəs. Rəhbər, kimdir o rəhbəri? Adı Abdullah. Bəli, Hüseynov. Hüseynov Abdullah, o da bəllidir. Yeyinti də bəllidir. Hər şey yazılır. Cinayət də bəllidir. Araşdırma aparıblar, ekspert rəyi alıblar, şahid ifadələrini dindiriblər. Amma kim axtarırdın ki, tapanmayıbsan? Bu çox mənə... Yox, adını yazıb. Aydındır. Adını yazıb ki, bu şəxsin, bax bu Abdullah, valla əzəbindən görəmək, Abdullah Hüseynovun rəhbərliyi ilə deyir ki, bax Milan A şirkəti, direktoru da bax bu kişi, burada gəlib 25 milyon belə, 7 milyon belə, belə, torpaq zəbd olunub, belə-belə adına yazıb, baxın, adıyla hər şey yazıb. Adamın üstündə Allah var, əməli başlı çalışıb. Yazıb, əməli başlı sizi tak edib burada. Özlərinin ağrısı. Sonra deyir ki, ortada birdən nəsə dayanıb, nəfəsini möhkəm dərib, yazıb ki, cinayət işinin ibtidai istintaq zamanı iş üzrə çoxsalı şahid ifadələri alınıb, iş üçün əhəmiyyətli halların müəyyənləşdirilməsi məqsədi ilə müvafiq sorğular verilib, sənədlər toplanıb, iş üzrə məhkəmə mühasibatlıq ekspertizası təyin edilib və digər zəruri istintaq hərəkətləri həyata keçirib. Amma Azərbaycan Respublikası Cinayət Prosesual Məcəlləsinin 53.1.1 maddəsinə əsasən təqsirləndirilmiş şəxs qismində cəlb edilməli olan şəxs müəyyən olunmadığı üçün bədə nə müəyyən eləyəsən? Elədin də müəyyən? Və bu, bax, həmən bu yer... Cinayət təqibi üzrə icraat dayandırılır. Sən kimi axtarırdın? Tural Yaqubov, bax, soruşuram, kimi axtarırdınız, tapmadınız? Efir açıqdır, zəng deyə bilərlər, mənim telefonum kanalda da var, hər yanda da var, istintaqdan da zəng eləyib qoşula bilərlər. Yəni, bu bizim jurnalist olaraq suallarımızdır, biz bu sualları, bu bizim peşə borcumuzdur ki, bu sualları verək ki, bax, bunu yazmışsınız, adamın adını yazırsınız, vurulan ziyan, dövlətə vergidən yayılan məbləğ, hamısını yazırsınız, şirkətin dəyəri, bütün zəbd olunan torba, hər şeyi yazırsınız, sonra deyirsiniz ki, müəyyən etmədim. O zaman bu nədir? Və bu rəqəmləri çox maraqlıdır ki, korrupsiya mübarizə idarəsinin özünün aiddir. Bunlar özləri, o rəqəmləri özləri çıxarıblar. Bu rəqəmlər Ramiz Qəmbərovun... Ramiz Qəmbərovun rəqəmləri deyil. İstintaqın rəqəmləri də biz oxuyuruq. Ramiz Qəhrəmanovun verdiyi rəqəmlər deyil. Bu, həmən istintaqın ortaya çıxartdığı rəqəmlərdir. Yəni, araşdırıblar, əziyyət çəkiblər. Amma sonradan bir yerdə kəndir qırılıb və bunlar axtardıqlarını tapamayıblar.